Dördüncü fakt, tarixi təhlil nədir bu? Oxumuşuq, tarixi faktlar bizə göstərir ki, Quran-Kərim tərif olmalı. Çünki ən azı bunu iddialayan olmayıb. Ən azı bunu sübutləyən olmayıb. Bildirən olmayıb. Amma baxsan ki, tarixdə Quran-Kərimi əzbərləyirdilər, onu yazırdılar. Nədir bu? Zaman ötdükcə, ərazi inkişaf elədikcə, İslam fətihlər artdıqca müəyyən məntəqələr zəbt olunurdu. İslam qarşı cəmaatın axını çoxalırdı. Avropanın mərkəzindən tutmuş Hind yarımadasına qədər böyük şəhərlər hamısı İslamla qəbul edirdilər. Belə bir halda Quran nə cür təhrifə məruz qalsın? Çünki bu illər ərzində, əsrlər ərzində cəmaat görmür ki, Quran-Kərim təhrif olub. Bəs nə demədilər? Hansı faktlar əllərində var? Bu cəmaatın Quran-Kərimi üz tutması, qəbul etməsi nəyi bildirir? Bu tərif olmayıb. Bir şey ki, təhrif olub, zay çıxıb, xarab olub, o kim alar bazardan? O kim qəbul edir? Heç kim. Allah and olsun, əgər Osmanın verdiyi, belə bir burada, deməli, rivayət var. Osmanın verdiyi hədiyyə və bəxşişlər ilə hətta qadınlarla evlənmiş və kənizlər almış olsalar belə onu alıb sahiblərinə qaytaracağam. Çünki ədalətdə cəmaat üçün vüsət var, genişlik var. Şərt nədir? Ədalətdir. Kim ədalətdən sıxılırsa, zülm onu daha çox sıxıntıya salar. Bu, İmam Əlinin müsəlmanların malına qarşı münasibətdir. İndi görün, Qur'ana və ona uzanan xəyanət əlinə qarşı münasibət necə olardı? Yahudi qızın qulağından sırğa çıxartdılar, imam narahat oldu. İslam ölkəsində Yahudi bir xanımı biz qoruya bilmirik, aldı qaytardı sahibinə. Cəmaatı malı tapdalanmasın, filan və s. Deyir, bu adam əgər bunu deyirsə, xırda bir şeyin ədalətini qoruyursa, nəticə olsun ki, bu adam, İmam Əli kimi bir şəxs, Quran-Kərim tərifinin qarşısını almasın və onu qorumasın. Nə anlayırıq? Xırda bir şeyin qoruyan, o da qoruyub. Başqa imamlarımız da Quranın qarşı belə münasibət bəsləmiş, əməl və söz ilə Quranın tərifinin olmadığını isbat eləmişlər. Ən azı heç bir imam, heç bir alim, imam, dostlar, Allahın dostları, övliya, səhabə Quran-Kərim təhrifini bildirməyiblər. Digər cəmaat məsələn bilməyiblər. Bəs imamlar niyə deməyiblər? Deyək, Quran-Kərim təhrif olubsa, yəni təhrif olsun, bunlar bildirməsin. Bu necə imam olacaq ki, öz məsuliyyətin yerinə yetirmir vəzifəsini. Bir yuxarı oxuyayım. Belə olduğu halda necə mümkündür ki, yaddaşlarda həkk olan və sayəsiz nüsxələri olan belə bir kitaba hansısa şəxs və ya şəxslər nəsə əlavə eləsinlər. Yaxud azalsınlar, xəyanətə məruz qalsın. Fərz edək ki, xalq kütləsindən belə bir təvəqqimiz yoxdur. Bəs görəsən, sağlam məntiq bunu qəbul edə bilərmi ki, İslam xilafəti, o cümlə Əli ilə İslam, öz xəlifələr dövrünün ilahi kitabı qorumasın, ona addım atmasın? Bu da mümkün deyil. Yəni nə? İmam bunu qoruyub, imamlarımız da qoruyublar və sözlərində də Quran-Kərim müqəddəsliyin sübut ediblər, bildiriblər. Quran-Kərim tərif olunmayıb cümləsində qeyd ediblər.